Axır zamanlar Ramiz Mehdiyevin 5-ci kolon sözünü tez-tez keçiririk və mən istəyərdim ki, bilməyənlərə də başa salım ki, 5-ci kolon kimlərə deyilir və nə üçün Ramiz Mehdiyevlə bu əlaqəlidir. Bu 5-ci kolon kimlərdir? Əsasən rus dillidilər. 70-80% rus dillidilər, Azərbaycan vətəndaşlarıdılar. Ola bilsin Azərbaycan da yaşayırlar və ya xud Azərbaycanda yaşayıb gediblər, Ermənlər də onun içində şərtində olmaq şərti ilə, ruslar onun içində şərti olmaq şərti ilə, Azərbaycanlılar olmaq şərti ilə. Belə bir qrupirovka var. Rus dillilər əsasən internetdə bunların işin adı nədir? İnternetdəklərin danışmaq istəyirəm. Bunlar İslamı gözəl formada yazmağa qoymurlar. Kimsə durub İslamı tərifləsə ki, İslam belə gözəldir, İslam belə qəşəngdir. Həmin dəqiqə adlarına ateist qoyub hücum çəkirlər sənin üstünə. Başlayırlar peyğəmbərin 900 yaşında uşaqla evlənməyindən tutmuş vahabizmə kimi bütün eybəcərləri İslamın elə eybəzər bir forma salırlar ki, insanı dəl edirlər. Ə, əsasən də bunlar harda otururlar? Bunlar Azərbaycan segmentində disput.az-da əsasən otururlar bu 5-ci kolon. Disput.az Kim bilmirsə, ona da başlayaq ki, Disput.az Azərbaycanda ən güclü forumdur. Hansı ki, bütün Azərbaycan xalqı əsasən burada oturur və burada bir-birlərlə söhbət edirlər, bir-birlərini məlumatlandırırlar. Bu bu e, Disput.az-da oturan moderatorlar hamısı 5-ci kolonun üzvləridirlər. Çoxları elmi dərəcələri var. Çoxlarının elmi dərəcəsi var. Və bax, əlaqə burdadır ha. Yəni akademik səviyyəsindədirlər, çoxlar moderatorlar. Həmin bu adamın şagirdləridir, Ramiz Mehdiyevin şagirdləri və əl altlarıdır. Onlar imkan verməzlər ki, İslamı tərifləsən. Bu bir, ikinci. Elə ki, yazırsan ki, prezident belə gözəl hərəkət etdi, prezident belə bir məktəb açdı, prezident bu işi gördü, prezidentin Heydər Əliyev fondu bu işi gördü. Həmin dəqiqə cumurlar üstüvə başladılar pozmağa, rədd etməyə, səni qızıqlandırmağa provokativ edib səndən elə ibcər bir söz alırlar və sənə də balakirov edib səni birdəfəlik yoxa çıxarddılar həmin disput Azdan. Yəni imkan verməzdirsən orada dövlətin qulağına, dövlətin prezidentinə yaxşı bir söz yazasınız. İmkan verilməz. Disput Az. Mən burada çox oturmuşam. Məndən əlavə başqaları da oturublar. Məndən əlavə bu haqqda çox adamlar söhbət ediblər. Sonra elə ki deyirsən ki mən türkəm və yaxud türk sözü istifadə edirsən, azəri türküyəm və yaxud azəriyəm və yaxud Azərbaycan türk dilidisən və yaxud türkün tarixindən danışmaq istəyirsən, Azərbaycanda türkçülükdən danışmaq istəyirsən, evini yıxarlar. Başını kəsədlər sənin, imkan verməzdə dilini kəsədlər. Hamısı bütün o tarixələr yığılırlar tarixçilər. Yenə deyirəm ha, hamısının elmi dərəcəsi var orada oturanların. Çoxunun bu 5-ci kolonun elmi dərəcəsi var. Gör kimləri biz böyüdümüş yazıbsanda oturublar. Gör kimləri biz bəsləmişik. Türk adı çəkən kimi, Türk tarixi adı deyən kimi tökürlər üstünə. Başdırlar sənin. Nə bilmən bir tarixələr gətirirlər Strabon'dan, hardan axmaq-axmaq Ermənlərin, Rusların, Farsların yazdığı bütün informasiyanı tökürlər üstünə. Elə ki Azərbaycan qəhrəmanlarının birinin adını çəksən, istəyir Nizaminin, istəyir Nəsiminin, istəyir Həcəslanovun, istəyir mübariz İbrahimovun, kimin adını çəksən çək, istəyir Babəkin, hamısı ha, ha, heç biri Türk olmayıb, heç biri. Və bu Azərbaycanda Türk olmayıb, bunların deməyi ilə. Başa düşürsünüzmü? Hamısı 5-ci kolondur. Tarixi də onlar yazırlar bizim tariximizi. Bizim məktəbimizin tarixini də onlar yazırlar. Açın tarix Azərbaycan tarixi kitablarına oxuyun. Hamısı bir 5-ci kolonun yazdığı, e, o akademiklərin, o alimlərin, hamısı dırnaq arası alimlərin yazdığılardır. Hamısı 5-ci kolonla Azərbaycana protiv yazırlar. Azərbaycan dövlətçiliyinin evin yıxıllar. Bunların içində kimlər var? Əsasən də Azərbaycanda yaşayan rus dillidilər. Azərbaycandan vaxtla köçənlərdir, ermənlər əsaslı ermənlərdir. Orda olurlar, otururlar, hansı ki, tarix söhbətində onlar girişlər. Hamısı da Azərbaycan adları iləndir. Azərbaycan dilində bilirlər, rus dilində bilirlər. Bunlar bir qırağa qalsın, bu disput az və internet səviyyəsində, YouTube səviyyəsində olanları istədim. Yəni ki, bu 5-ci kolon işləyir. Azərbaycan çürüdür Azərbaycanı. Azərbaycan evin yığır. Amma başqa bir segment də var. Hansı ki 5-ci kolonun içindədillər. Bunlar hamısı bir klanddılar. Bir-birlərini dəstəkləyə-dəstəkləyə qaldırırlar yuxarı səviyyəyə. Gətirirlər, onlar çıxardılar Xarici İşlər Nazirliyinə gətirib çıxarddılar. Xarici İşlər Nazirliyinin 90% hamısı o 5-ci kolonun adamlarıdılar. Hansı pasollar ki var, vəkillər, o pasollar var xarici dövlətlərdə, hamısı o həmin o kolonun, o 5-ci kolonun insan adamlarıdılar. Hansı ki bizim dövlətin 1 qram mənfeyini görməmlər. Başa düşürsünüz Azərbaycan nə qədər çürüdiblər bu bu, bu akademiklər, bu akademik ıı, bu forma. Başa düşürsünüzmü? Həmin hamısının da böyüsü Ramiz Mehdiyevdir. Beşinci kolon budur məcəllə. Mən çox danışa bilərəm baxda. Sizin başınızı ağratmaq istəmirəm. Yenə yəni demək istəyirəm ki, Azərbaycanın tarixini, Azərbaycanın dilçiliyini, Azərbaycanın ıı, gələcəyinin evini yıxan bu beşinci kolonudur. Rus dilində, ingilis dilində, başqa dillər, türk dilində ıı, Azərbaycanın evini yıxırlar. Bütün dünyaya Azərbaycanlıyam deyərək. Amma heç biri azəri türkü deyillər. Bunların mənəsilə bir onu deyim ki, bu həmin o 5-ci kolonun içində olanların heç birinin içində azəri türkləri deyil. Bax bunu mən dedim, siz eşitdiniz.